e, yani Kuzey Kıbrıs'a seferim nasıl oldu? Mayıs ayında Azerbaycan e, Kuzey Kıbrıs arası dostluk grubunun resmi seferi ilk defa tarihte ilk defa resmi seferi oldu ve bu ilk resmi sefer sırasında ben de katıldım ve oradaki hem Kuzey Kıbrıs'ın tarihini daha yakından görme şansını buldum. Aynı zamanda da Azərbaycan və Kuzey Kıbrıs arası ilişkilərin yüksələn xəttlə, yəni artan templə inkişaf etməsini bir daha gözümün şahidi oldum. E, Və Kuzey Kıbrıs, ben mesela hal-hazırda burada katılım sağlayan gençlerin çoğunluğu derken hepsi milliyetçi gençlerdir. Çünkü Göktürk platformunun yanında birləşmişlərsə, Göytürk devletinin o kutlu ismini daşıyan bir platformun yanındalarsa, o zaman hakiki milliyetçi gençlerdir. Ve sizlere hakiki milliyetçi liderlerden biri olan Zorlu Töre'yi söylemek isterim ki, Kuzey Kıbrıs'ın geçen yıl meclis başkanıydı ve meclis başkanlığı döneminde de sadece kendisini Kuzey Kıbrıslı Türk olarak görmüyor o adam. O tüm Türk dünyasının milletinin vekili, Türk milletinin vekili olarak görüyor ve her daim de bizlerin hepimizin yanında olmaya devam ediyor. Ve aynı zamanda da mesela benim bir güzel sözüm var. E, Bu sözümdə deyirəm ki, bizlər İskit soylu, Sak ləyaqətli, Hun əzəmətli, Oğuz nəsilli, Türk əsilli Türkük. Millətimiz Türk, dilimiz Türk dili, ölkəmiz Turan, mənim vətənim Azərbaycandır. Amma mən sadəcə Azərbaycan türkü deyiləm. Eyni zamanda Türkiyəm, Kuzey Kıbrıs Türkiyəm, Qazaxıstan Türkiyəm, Özbəkistan Türkiyəm, Türkmənistan Türkiyəm, Doğu Türkistan Türkiyəm, Kırım Tatar Türkiyəm və belə-belə maşallah biz türklərin də sayı çoxdur. Dünyanın hansı hissəsinə baxsanız, orada Türkün ayaq izi vardır. Digər tərəfdən isə mən sizə özümün müəllifi olduğum bir kitab var. Kıbrıs Şərqi Aralıq dənizində Türklərin əbədi qalası, yəni Kıbrıs Doğu Akdenizdə Türklərin əbədi kalesi isimli bir kitab. Bu kitab tarihte ilk defa Azerbaycan Türkçəsində Kuzey Kıbrısla ilgili yazılmış kitabdır.